Prezident İlham Əliyev Şəkidə 960 şagird yerlik məktəb binasının tikintisi üçün Təhsil Nazirliyinə 2 milyon manat, Qəbələnin Zarağan kəndində 528 yerlik məktəb binasının tikintisi üçün 1 milyon 500 min manat, Qobustanın Təklə Mirzəbaba kəndində 132 yerlik məktəb binasının tikintisi üçün 1 milyon manat ayrılması haqda sərəncam imzalayıb. Ölkə başçısı eyni zamanda Qəbələdə 10 yaşayış məntəqəsində 10 ədəd subartezyan quyusunun layihələndirilməsi və qazılması məqsədilə meliorasiya və su təsərrüfatı açıq səhmdar cəmiyyətinə 700 min manat ayrılması haqqında da sərəncam verib. Dövlət başçısının digər sərəncamları ilə Şəkinin Qara Məryəm İsmayıllı Şəki avtomobil yolunun Oğuz Şəki hissəsinin yenidən qurulması məqsədilə Avtomobil Yolları Dövlət Agentliyinə 10 milyon manat, Qara Məryəm İsmayıllı Şəki Şirinbulaq avtomobil yolunun tikintisi üçün 12 milyon manat ayrılıb.